I'm ready and I already expressed. Mən hazıram və mövqeyimi artıq ifadə etdim. Ermənistan tərəfi hazırdısa, mən də hazıram. Prezident İlham Əliyevin oktyabrın 3-ü İspanyanın EFE İnformasiya Agentliyinə Ermənistanın baş naziri Nikol Paşinyanla görüşə hazırsınızmı? Sualına belə cavab verib. Ölkə başçısı görüş ATƏT-in Minsk qrupu tərəfindən təşkil olunarsa, Paşinyanla üz-üzə gəlməyi etiraz etmədiyini bildirib. Ermənistanın baş naziri isə prezidentin bu fikirlərinə çox gülünc və sərsəm cavablar verib. Paşinyan Vilnüsdə erməni cəmasının nümayəndələri qarşısında çıxışında dövlət başçısı İlham Əliyevlə görüşə hazır olduğunu və minaların xəritələrini Azərbaycanın erməni əsirləri geri qaytarması şərti ilə gətirəcəyini bəyan edib. Görəsən Paşinyan hansı mina xəritələrindən söhbət açıb? Bir neçə ay bundan öncə diversantlar qarşılığında Azərbaycan tərəfinə təhvil verilən və dəqiqliyi 25% çıxan mina xəritələrindən. Mina xəritələri də dəqiqliyi çox aşağıdır və yəni ki, istənilən halda etibarsız sayılır. Ekspertlər deyir ki, bu görüşdə heç bir şərtdən söhbət gedə bilməz. Çünki Prezident İlham Əliyev müsahibəsində nə şərtlərdən, nə də ki, Ermənistan tərəfindən umulacaq bir məsələdən danışıb. Azərbaycan dövlət başçısı deməyibdir ki, təşəbbüs göstərməyibdir ki, Paşinyanla görüşə ki, və Paşinyan da bu görüşə bir razılığa vermək üçün bizə şərtlər irəli sürə. Azərbaycan dövlət başçısı yalnız deyibdir ki, əgər Minsk qrupu yenidən dövrəyə girərsə, yenidən fəaliyyətə başlayarsa, Minsk qrupu belə bir təşəbbüslə çıxış eləsə, biz bu görüşdən imtina etmərik. Paşinyan isə bu məsələyə çox qeyri-peşəkar yanaşır və sanki bu görüş bizim təşəbbüsümüzdür və bu buna şərtlərlə gəlib. Əsir yoxdur bizdə. Bizdə faktiki cinayətkarlar var, qaydanı pozanlar var. Həm də orada Paşinyan bir söz də vurğuluyor ki, bu məsələ hərbi xarakterindən çox humanitar xarakter daşıyır. Əgər humanitar xarakter daşıyırsa, bunun iki dövlət başçısının bir-birinlə görüşməyində heç bir şərt irəli sürməzsiniz. Azərbaycanın humanist davranışlarından və normal münasibətlərin qurulması istiqamətində etimadlı mühitin yaranması üçün atacağı addımlardan söhbət gedirsə, bu zaman Ermənistanın ritorikası dəyişməlidir. Yəni, Ermənistan müxtəlif bəhanələrlə beynəlxalq təşkilatlara və ayrı-ayrı ölkələrə Azərbaycanda güya hərbi əsirlərin saxlanılması haqqında yanlış məlumat verməklə bu prosesi normal məcraya yönəldə bilməyəcək. Bunun yeganə yolu qarşılıqlı bir şəkildə eyni davranışları sərgiləməkdən etimadlı münasibətlərin formalaşması, regionda sülhün və təhlükəsinin bərpa edilməsi üçün atılacaq konkret addımlar mahiyyət etibarilə həyata keçirilməlidir. Analitiklər deyir ki, müharibə bitdiyi gündən Azərbaycan tərəfinin Ermənistandan tələbi üç tərəfli razılaşmanın şərtlərinə əməl etmək, delimitasiya və demarkasiya məsələsində razılığa gəlmək və illərdir işğal etdikləri ərazilərdə bastırdıqları minaların xəritələrini təhvil verməsidir. Belə olmayan halda Azərbaycanın Ermənistana güzəştə gedəcəyi artıq heç nə yoxdur.